Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda yunun 7-sinə gözlənilən hava haqqında məlumat açıqlanıb iyinin 7-sində Bakıda Vəbşurun yarmadasında hava şəraiti əsasən yağmursuz olacaq, mülayim şimal qərb küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, havanın temperaturu gecə 19-23 dərəcəC, gündüz 29-34 dərəcəC, Bakıda gecə 21-23 dərəcəC, gündüz 31-33 dərəcəC istil olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mmH təşkil edəcək. Nisbi tutubət gecə 50-55%, gündüz 30-35% olacaq. Azərbaycanın rayonlarında, əksər rayonlarda əsasən abı yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək ağacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-23 dərəcə, gündüz 34-39 dərəcəcədir. Dağlarda gecə 8-13 dərəcəcə, gündüz 21-26 dərəcə istil olacaq. Hər günə vaxtında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.